Nelikdə növbəti səfərimiz rayonun Ucqardağ kəndi olan Orant kəndinə oldu. Bu kəndlə də sakinlərlə görüşdük, problemlərini öyrənməyə çalışdıq. Lakin Orant sakinlərindən aldığımız müsahibələri növbəti reportajlarımızda təqdim edəcəyik. Bugün isə sizə kəndin təhsil ocağından məlumat vermək istəyirik. Kənd sakinlərində həm söhbət olduqdan sonra yenicə inşa edilib istifadəyə verilmiş şəhid Əhəd Rzayev adına Orant kənd tam orta məktəbinə yola düşdük. Məktəbin direktoru Quba Cənnətov yeni tipli layihə əsasında inşa edilmiş məktəblə bizi tanış etdi. Qeyd edək ki, ötən il yeni məktəb binasının yerində xarabalığı hatırladan məktəbi çəkib göstərmişdik. Bir həftə keçmədi ki, köhnə məktəb binasının söküntüsünə başlanıldı. Qısa bir zamanda yeni bir məktəb binası inşa edilərək şagirdlərin istifadəsinə verildi. Məktəb tam olaraq texniki ləvazimatlarla təchiz edilib. 3 mərtəbədən ibarət olan yeni modul tipli orta məktəb, sinif otaqları, kitabxana, müəllimlər otağı və idman zalından ibarət geniş şəraitə malikdir. Hazırda ölkədə pandemiya infeksiyasından mühafizə məqsədi ilə dezinfeksiya işlərinin aparılması və əhalinin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə bu məktəbdə də dərslərin tədrisi dayandırılıb. Cənab prezidentə, birinci vitse prezidentə öz dərin minnətdarlığımızı, təşəkkürümüzü bildiririk. Doğrudan da belə ucqar bir kənddə, Oran kəndində belə gözünüz gördüyünüz kimi belə möhtəşəm bir məktəb binası tikilmişdir. Müvəqqəti olaraq bu ölkəmizdə bu koronaviruslə bağlı təhsil nazirinin əmrinə təhsil dayandırılmışdır. Bizim məktəbimizdə bütün təmizlik işləri, demək olar ki, dezinfeksiya işləri məktəbimizdə aparılmışdır. Özünüz də görürsünüz. Və sizə təşəkkür edirik ki, yəni doğrudan da belə bir vaxtı gəlib qışqlandırırsınız. Bu adam neçə şagird var? 145 şagird var məktəbimizdə. Bəli, 20 müəllim vergi kollektiv işləyir. 20-dir, bəli. 145-də şagirdimiz var. Kamera, 16 kameradır. Məktəb, bütün məktəb, deməli, kamera sisteminə təhsis olunub. Kompüter otaqları var, kompüter otağı var, ya kompüterlə təhsis olunub. Yəni, bütün müasir infrastruktur məktəbdə qurulmuşdur. Yeni məktəbin tikintisi, məktəbdə yaradılan şərait, Lerik rayon icra hakimiyyəti başçısının müavini Habil Məlikovun bu məktəb haqqında verdiyi məlumatları təsdiq etdi. O ki, qaldı kənd sakinlərinin Orant kəndinə rayon icra hakimiyyətinin qayğı ilə yanaşmasına, kəndə çəkilən asfalt yolun çəkilişindən sakinlərin razı qalıb qalmamasına, o cümlədən bu kəndin hər hansı bir probleminin olub-olmamasına növbəti reportajlarımızda kənd sakinlərinin özlərinin dilindən birlikdə eşidəcəyik. İlqam Cəbiyev, Müqabil Hüseynov, Ümid TV, Lerik.